Xəbər verdiyimiz kimi ötən gündən etibarən Bakıda yağıntılı hava şəraiti müşahidə olunur. RTV Milli Azə istinadən xəbər verir ki, paytaxtda davam edən güclü yağış nəticəsində nəqliyyatın hərəkətində məhdudiyyətlər meydana gəlib. Əhali bu səbəbdən daha çox ictimai nəqliyyat kimi metroyu üst tutur. Bəs Bakı metrosunda yağışa görə hər hansı problem yaranıb mı? Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov Milli Azə açıqlamasında bildirib ki, hal-hazırda Bakı metropoliteninde hər hansı bir problem müşahidə olunmur. Güclü yağıntılarla əlaqədar Bakı Metropolitenin bütün müvafiq infrastrukturu gecə saatlarında nəzarət altına götürülüb. Stansiyaların texniki zonasına daxil olan giriş-çıxış sahələri, xüsusilə də Bakı Metropoliteninin açıq hava şəraitində yerləşən depolarına müvafiq nəzarət tətbiq olunub. Səhər saat 6:00-dan etibarən Bakı Metropoliteni problemsiz fəaliyyətə başlayıb.